OTK-yə düşmüş və 2026-cı ildə buraxılış imtahana düşə biləcəyi bir sualın izahına baxaq. Deyir ki, əbab AB-ni əkəb AB-yə vuranda 300 alınır. A və B ədədlərinin ortaq olmayan sadə vurğuların hasili C12 olarsa, əbab AB-ni tapın. İlk öncə nəyi bilməliyik? Əbab AB-ni əkəb AB-yə vuranda 300 alınırsa, A vur B də 300 eləyəcək. Çünki eyni ədədlərin əbabın əkəbabların vuranda onların hasilini tapmış oluruq. Okay. C-ni də nə verib? 12 verib. Baxın, bizdə burada əbab istəyir. Əbabın biz bir düsturunu bilirik ki, kök altında A, B böl C-dir ki, bu vacib düsturdur, yanınızda saxlayın. Təkrar üçün deyirəm, əkobunku da kök altında A vur B vur C-dir. Yadınızda saxlayın. Ən böyük ortaq bölən ən kiçik ortaq bölünəndir. Baxın, kiçik və böyük. Həmişə bunun əksini yadınızda saxlayın. Yadınızda saxlayın ki, əbob həmişə daha kiçik ədəd olur, əkob həmişə daha böyük ədəd olur. Və bunu da vurulması və bölünməsi ilə ayırd edə bilərsiniz. Okay? Nə deyir indi? A vur B kök altında A vur B-nin 300 olduğunu bilirəm mən. 300 bölünsün nə? 12. Bu da kök altında 25 edir. 25-dən də nə çıxır? 5 çıxır kök. Cavab nə olur? B variantı.